Salam, hər vaxtınız xeyirli olsun, dəyərli əziz müştərilərimiz, izləyicilərimiz. Masazır qəsəbəsində gözəl bir kompleksdə sizlərə bir mənzil çəkib təqdim edəcəm. Mənzilimiz 2 otaqlı 56 kvadrat metr yaşayış sahəsi var. Kompleksdə gözəl kompleksdir, bütün şərait var, zəruri nə lazımsa hamısı təşkil olunub, suyu, işığı, qazı, uşaqlar üçün belə deyək, əyləncə yeri hamısı var. Gözəl havası olan bir ərazidir, qəşəng sakit bir ərazidir. Daş yoldur, birbaşa yəni asfalt ta ki kompleksə çatana qədər. Mətbəxdir gördüyünüz kimi. Mənzilimiz qismən əşyalı satılır, yəni hər əşya götürüləcək. Onu belə deyək də reallıqda tam dəqiqliyindən təfərrüatına varacaq. Bura isə bizim sanitar qovşağı, bütün aksesuarlar. Birinci mərtəbədir, 4-ün biridir. Ancaq ki hündürdür, yəni bunun da altında obyekt var. Bu da ondan xəbər verir ki, alt hissə yetərincə hündürlük məsafəsinə sahibdir. Baxın, salondur. Buranın hal-hazırda yəni sahibləri yataq otağı kimi də istifadə edir. Siz götürüb rahat da salon kimi, yəni qonaq otağı kimi istifadə edə bilərsiniz. Hər şərait var. Gözəl, sakit daş bina. Burada bizim yataq otağımız. Yataq otağından da balkona çıxışdır. İstilik sistemi kombidir. Bir sözlə, hər şərait var. Qiymət də çox qəşəng. 56 kvadrat. Bu qiymətə demək olar ki, mənzil tapmaq çətindir həqiqətən də. 67 min manatdır. Real alıcılara məbləğdən endirim olunacaq reallıq əsnasında. Dəyərli izləyicilərimiz, bir daha təkrar edirəm, suyu, işığı, qazı, uşaqlar üçün hər bir şərait. Gözəl təmir, 4-ün biri 56 kvadrat. Kupçadakı ilin əvvəlində təqdim olunub, bu ilin sonuna qədər gözlənilir. Alqı-satqı buna baxmayaraq notarial qaydada olunacaq. 2 otaq, 4-ün biri 56 kvadrat, qiymət isə 67 min manatdır. Real alıcılara endirim olunacaq. Sağ olun və sağlıqla qalın.